Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sentyabrın 12-sində 2000 şagird yerlik Xırdalan şəhər 11 nömrəli tam orta məktəbin yeni binasının açılışında iştirak edib. Elm və Təhsil Nazirliyi Emin Əmrullayev dövlətimizin başçısına məktəbdə yaradılan şərait barədə məlumat verib. Qeyd edək ki, bu məktəbin layihəsi Xırdalan şəhərinin ərazisindəki təhsil ocaqlarında şagird sıxlığı nəzərə alınaraq dövlətimizin başçısının tapşırıqlarına əsasən hazırlanıb və uğurla icra olunub.